Hər gün nəsə yeni bir hadisənin baş verməsi normaldır. Hər kəs çalışır özünə məxsus fikir bildirməklə fərqlənsin. Təbii, mən də razıyam. Son günlərdə aktuallaşan hadisələr açığı məni çox narahat eləyir. Nə üçün bir-birimizə qarşı mehriban olmamalıyıq? Problemləri savaşmadan əslində sülh yolu ilə həll eləmək olar. Unutduğumuz hisslərimiz fəallaşıb, hamımız vətənpərvər olmuşuq. Dostlarımın çoxu profil şəkillərini dəyişiblər. Mən də dəyişdim. Bilmirəm niyə. Mən də dəyişdim. Özdə iki dəfə. Şəkillərinizi dəyişməkdənsə fikirlərinizi dəyişin. Sıxıntıların ən gözəl həlli sülh zamanı olur. Sülh zamanı insan ədalətli olur. Ədalətli olaq, nə üçün savaşaq? Gözəl yaşamaq lazımdır. Mən də dəyişdim, fikirlərinizi dəyişin. Bilmirəm niyə. Biz də sizi sevirik. Axı nəyə görə beyninizi lazımsız informasiya ilə yükləyirsiniz?